Qarabağ döyüşüb. Qubatlı, Zəngilan, Füzuli, nə bilim, hər yer döyüşən insandır bu. 80 manatda onu dövlət şey verir, veteran pulu verir. Ya, onun nə səd dolansın o? Ay, Beyrək müəllim, adı Beyrəkdir. Oturmuşsan orada iki mətələr binada. Heç kimdə yox səndə başqa orada. Füzuli rayonu bərbat günadan da olsun Allah'a. Kanalımıza jurnalist Zamiq Quliyev müraciət edərək bildirir ki, Füzuli rayonunda bir sıra qurumlar işləmir və sakinləri narazı salır. Əlavə edir ki, rayonda təkcə polis işləyir, digər qurumlar isə vətəndaşların problemi ilə maraqlanmır. Və baş verənlərlə bağlı icra hakimiyyətinə gedib sözünü demək istədikdə isə icra başçısını yerində tapmadığını deyir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajlar. Salam, hər vaxtınız xeyir olsun. Neçə vaxtdır mən bu mövzu haqqında danışmaq istəyirəm. Bildiyiniz kimi mən 21 iyul Füzuli rayonuna getmişdim, 29-u qayıtmışdım. İnandırım sizə, Allaha inandırım ki sizi. Füzuli rayonunda hər şey bərbat gündədir, bərbat. And olsun Allaha, bunu şahidi mənim. İndi mən deyə bilmərəm indi. Buradan bəzi rəsmilər ora gedəndə deyək, cənab prezident geçsin, tez hamı qaçır kabinetlərində oturur, gəl, cənab prezident gəlir, hamı, oşum, hamını örgədilər ki, hamı yerində, oşum, tutaq, tutaq, şu. Cənab prezident elə bilir ki, Füzuli rayonunda hər şey öz qaydasında gedir, super gedir. Qardaş, bələdiyyəsi, məşğulluq idarəsi, icra hakimiyyəti heç, nə vaxt gedirəm, nə vaxt gedirsən, qapsın, döyürsən, deyir alı müəllim, icra başçısı çıxıb məzmiyyətə. Yeganə dövlət orqan orada polisdir. And olsun Allaha. 24 saat xidmət aparırlar. İstər dövlət yol polisi olsun, istər post patrol olsun, istər bölməsi olsun. Yeganə orada aktiv iş aparan 24 saat polis sistemidir, and olsun Allaha. Niyə? Niyə bizdə belədir axı? Niyə Azərbaycanda polis sistemindən başqa heç bir qurum niyə onlar kimi işləmir? Niyə axı belədir? Niyə bax? Nədir səbəb? Deməli, əmoğlu var, deyirəm ki, bala, sənin nə problemin var? Bir qaqa, mənim problemim odur ki, mən 7 ayda 8-ci ayda gəlmişəm əsgərlikdən. Məşğulluq idarəsi məni süründürür. Düz 8-ci ayda məni süründürür. Get, gəl, get, gəl. Nə heyvandarlıqla məni təmin edirlər, nə də mənə iş verirlər. Durub getmişəm mən Horadiz rayonuna. Horadiz rayonuna getmişəm. Qarabağ veteranında, ona görə getmişəm ora. Adı Beyrəkdir. Oturub o 2 mətəvə bina var. Qapısını döymüşəm. Qardaş, girmişəm. Məşğul idarəsində 2 mətəvə. Heç kim yoxdur, qardaş. Qapıları döyürsən, heç kim yoxdur. Məşğulluq idarəsində girirsən, qapıları döyürsən, heç kim yoxdur. Bir dənə adam oturub orada. Adı Beyrəkdir. Bilmirəm kimdir. Hamısı maaş kartın qoyub dibinə işləmir, qardaş. And olsun Allaha. Bələdiyyə gəlsən, heç kim yoxdur. Nə bilim, hara girsən, heç kim yoxdur. Məşğul idarəsindən gelsən, heç kim yoxdur. İcra hakimiyyətə gelsən, deyil, heç kim yoxdur. Ha, bu nədir? Bu nə sistemdə qurmuşsun, siz, orada. Cənab prezident gələndə Füzuliyə, deyil, cənab prezident, hər şey qaydasındadır, hər şey superdir, hər şey, nə ev var, yax kimi gedir də. Amma cənab prezident xəbəri yoxdur, Füzuli rayonu bəlkə də. And olsun Allaha. Orada nə baş verir? Mənə söz verdi ki, narahat olmaz, Zamiq müəllim, bu adamı ya işlə təmin edir, ya da buna heyvandarlıqla təmin edir ki, başın qaçsın. Veteran nə qədər Qarabağ döyüşüb, Qubatlı, Zəngilan, Füzuli, nə bilim, hər yer döyüşən insandır bu. 80 manatda onu dövlət şey verir, veteran pulu verir. Ya, onunla nə səd dolansın o? Ay, Beyrək müəllim, adı Beyrəkdir. Oturmuşsan orada 2 mətələr binada. Heç kimdə yox səndən başqa orada. Füzuli rayonu bərbat gündədir, and olsun Allaha. Mən bunu demək istəyirəm, bu vaxtı ayırıb çəkiliş edib deyə bilmirdim. Bərbat gündədir, and olsun Allaha. Füzuli rayonu. Bir geçsin də bir yoxlama geçsin ona bir Füzuli rayonu. Görək orada qəfil geçsin də qardaş. Xəbər eləməsən gəldik biz ora. Gedin görün hansı qurum işləyir Füzuli rayonunda. Heç bir qurum işləmir, and olsun Allaha. İcra başçısı yoxdur yerində. Ha vaxt gedirəm deyib çıxıb məzuniyyətə. Ha nə oldu bunun bir dəfə o yerində oturan gün olmadı bunun?